İnternet milyonlarla istifadəçi məlumatları, bankkartları, şifrələr, hesablar və haqqımızda olan digər bütün rəqəmsal məlumatlar virtual dünyamızın əsasını formalaşdırır. Bu dünyanın da özünə görə qaydaları var. Hesablaşmaları və hər sahədə olduğu kimi zərərli və təhlükəli tərəfləri də var. Azərsel'in təqdimatında yeni CyberTech rubrikamızda hər həftə sizə kiber dünyanın qaranlıq tərəfindən danışacaq. Bugünkü mövzumuz hakerlərin ən sevimli hücum növlərindən biri Session Hacking'dir. Azərsel, rəqəmsal dünyanı yarat. Session hacking və ya sessiyaların oğurlanması, yəni sessiyaların ələ keçirilməsi. Bütün bu terminlər bir hücum növü barədədir və bu hücumla istənilən şəxs istənilən ictimai məkanda üzləşə bilər. Hücumu anlamağınız və ondan müdafiə olunmağınız üçün gəlin prosesi xırdalayaq. Başlayaq sessiyalardan. Siz hər hansı bir sayta login və parol ilə daxil olanda o sayt sizi yadda saxlayır. Səhifəni nə qədər yeniləməyinizdən, browserdan çıxıb yenidən açmağınızı və ya ümumiyyətlə tamam başqa internetə qoşulmağınızdan asılı olmayaraq, o sayt artıq sizi yadda saxlayıb və onu yenə açdıqda artıq profilinizə girmiş olacaqsınız. Necə ki, məsələn, Facebooka bircə dəfə login parol ilə daxil oluruq və aylarla çıxış etmədən istifadə edirik. Bu rahatlığın baş verməsi üçün kompüterinizlə həmin sayt arasında sessiyalar yaranır. Sizin kompüterinizdə bir neçə məxfi fayl yaranır və ona cavab olaraq həmin saytın serverlərində də müvafiq texniki fayllar tənzimlənir. Belə fayllardan bəzilərinə cookie deyirlər. Baxın, bu fayllar sayəsində siz yenidən saytı açanda o sizi artıq tanıyır və sizə uyğun məlumatları göstərir. Okey, sessiyaları anladınız. İndi keçək məsələnin ikinci tərəfinə. Wi-Fi. Heç kəsə sir deyil ki, Wi-Fi qoşulma zamanı məlumatlar hava ilə ötürülür. Siz hər hansı sayta sessiyalar ilə və ya sessiyasız qoşularkən hər bir məlumat sizin cihazınızdan çıxır, hava ilə Wi-Fi modemə keçir və modem bu məlumatları sizin baxdığınız sayta ötürür. İndi təsəvvür edin ki, bir kafedəsiz onlarla insan bu modemə hava ilə məlumatları ötürür. Qonaqlardan birinin smartfonunda isə xüsusi proqram var və o bu proqram ilə havada ötürülən məlumatları görə bilir. Sessiya isə sizin cihazla modem arasında bir növ sabit dalga rolunu oynayır. Həmin bu bədbin proqrama sahib qonaq bu dalgaya qoşulur, onu ələ keçirir və sizin gördüklərinizi o da görür və hətta sizin əvəzinizə əməliyyatlar da gerçəkləşdirə bilir. Məsələn, siz bir dostunuzla yazışırsınız, o da bu dalgaya qoşulur, mesajları görür və sizin adınızdan dostunuza salam yazır. Təbii ki, daha pis nümunələr də var. İstifadə etdiyiniz internet mağazalarda sizin adınızdan alış-veriş edə bilir. Sessiya üzrə açıq olan şəxsi məlumatlarınızı ələ keçirir və hətta sizin adınızdan köçürmələr edir. Bəs yaxşı, bundan qorunmaq üçün nə edə bilərik? Necə qoruna bilərik? Bəlkə evdə qalaq və heç vaxt kafelərdə və digər ictimai məkanlarda Wi-Fi-lara qoşulmayaq? Cavab: xeyr. Yaxşı ki, proqramçılar bu problemin həllini də çoxdan tapıb və yaradıblar. HTTPS. Bəli, bu yaşıl bildiriş sizi bu hücumdan müdafiə edə bilər. HTTPS qoşulma zamanı həm sizin cihazınızı, həm də ki, həmin saytdan alınmış xüsusi fayllar sayəsində saytı ötürən məlumatları şifrələyir. Havada şifrələnmiş məlumat uçur və çatır modemə. Daha sonra yalnız həmin məlumatlar saytın serverlərinə daxil olandan sonra şifrələr açılır və server sizin məlumatınızı qeydə alır. Eyni məsələ əks yolda da, yəni saytdan sizə məlumat gələndə də baş verir. Uzun sözün qısası, HTTPS tənzimləmələri olan saytlarda bu problem aradan qaldırılıb. Kimsə sizdən göndərilən məlumatı havada tutsa da, onu açmaq artıq mümkünsüz dərəcədə qəliz olacaq. Facebook, Google, Instagram, Twitter kimi platformalar çoxdan HTTPS protokoluna keçiblər. Tövsiyə edirik ki, ümumiyyətlə yalnız HTTPS protokoluna sahib saytlardan istifadə edəsiniz və hər ehtimala ictimai məkanlarda qoşulduğunuz Wi-Fi-larla heç vaxt məxfi məlumat ötürməyəsiniz. CyberTech-in növbəti maraqlı buraxılışını izləmək üçün YouTube kanalımıza abunə olmaq yaddan çıxmasın. Əlavə olaraq, bizi Instagramda, eyni zamanda bu ildən itibarən TikTok və Telegramda da izləyə bilərsiniz.